Salam YouTube, Qrafon online'da. Deyəsən texnoloji aləm yavaş-yavaş yay tətilindən qayıdır. Yeni brend smartfonu, Apple, Xiaomi və s. Yeməyə nə isə yanınızda varsa, mən başladım. Nokia yeni zınqırovunu təqdim etdi. Zınqırov, yəni ki adi zənglər üçün telefon. Nokia telefonlarla tutuzdura bilmədiyini anladı və ikisi birində zınqırovunu təqdim etdi. Telefon plus qulaqcıq. Nokia yenidən nostalgiyaya aksent edib. Nə bilim, Nokia ola bilsin ki, bununla tutuzdura bilsin. Bu xəbərlə xəbər portalları partlayırdı. 2022-ci ildə zınqırova üstünlük verənlər 100% bu telefona diqqət yetirəcəklər. Nokia'nın indiki dövrdə smartfon industriyasında öndə getmə şansı var idi. Amma o başqa yolu seçərək bu şansı Samsunga verdi. Samsung da öz istehsalı olan Exynos çiplərinə çox inanır. Samsung vaxtında yuxudan ayılmasa, alıcı itkisi ilə qarşılaşa bilər. Minçikovun sözlərinə görə Samsung yuxudan ayılaraq növbəti flaqman smartfonlarında öz istehsalı olan çiplərdən imtina edəcək. Onun sözlərinə görə Samsung Qualcomm çiplərinə üstünlük verəcək. Səbəbi isə çox sadədir. Samsung bazarın digər oyunçularının istehsalı olan çiplər ilə rəqabət apara bilmədi. Exynos çipləri digər istehsalçı çiplərinə çox ucuzdur. Daha da quyuya düşməmək üçün Samsung bunu etməyə məcbur oldu. Bu demək deyil ki, Samsung öz Exynos'undan tamamilə əl çəkir. Sadəcə olaraq Samsunga bu Exynos'u daha da mükəmməl eləmək üçün vaxt, zaman lazımdır. Samsung özünün alıcılarını itirmək istəmir və buna görə də o alıcılarını eşitdi, alıcılarına qulaq verdi. Siz deyin, növbəti Galaxy S22 smartfonlarında Snapdragon 8 Gen 2 prosesorunun olmağını istərdiniz ya yox? Bu barədə kommentlərdə yazın. Nothing Phone 1 smartfonu təqdim olundu. Nəhayət ki təqdim olundu. Yeni brend, yeni smartfon. Smartfon təqdim olundu və bununla bağlı bütün gizliliklər aradan qalxdı. Amma bəli, ammalı smartfondur. Çünki bu smartfonların ilk sahiblərinin sözləri yumşaq desək ürəkaçan deyil. Cəmaət bu smartfonların displeyindən çox şikayətlənir. Ekranda mənasız yaşıl işıqlanma milləti incidir. Kameraların tərləməsi ilə bağlı problemlər də bu smartfonlarda var. Başqa istifadəçinin göstərdiyi kimi yeni Nothing Phone 1 smartfonunun frontal kamerasının pikselləri özünü tam başqa cür aparır. Buna problem demək olar. Belə xəbərdən sonra bu smartfonun 500-dən bir balaca artıq dollarla qiyməti məni narahat etməyə başladı. Yuxarıda deyilən problemlərin həll olunmasına inanıram. Kağız üzərində bu cihaz çox maraqlı görsənir. İnfosızıntılarda deyilən bütün texniki xarakteristika öz təsdiqini tapdı. Nothing Phone 1 əla kameralı, super naqilsiz zaryadkalı, bomba, subflagman smartfonudur. Bu smartfonun əsas fişkası isə əlbəttə dizaynıdır. Əsasda smartfonun arxasında olan diodlu işıqlar. Musiqi taktında və xəbərdarlıqlar üçün bu işıqlar yanıb sönür. Çoxlar deyə bilər ki, bu adi kütləlikli smartfondur. Yəni ki, bir müddətdən sonra yaddan çıxan smartfonlar sinifinə aiddir. Əsas odur ki, istehsalçının yadından çıxmasın. Kalpin dediklərinə görə bu smartfon 3 il sistem təminatı yeniləməsi əldə edəcək. Bu isə öz növbəsində bir çox Çin istehsalçılarından çoxdur. Avropada bu smartfonların qiyməti 469 avrodan başlayır. Nothing Phone 1 smartfonu zənnimcə pis alınmayıb. Ola bilər flaqman deyil. Yəni ki, flaqman prosesorundan istifadə olunmayıb. Amma Snapdragon 778 Plus indiki dövrdə bir çox məsələlərin həlli üçün kifayət edir. Ola bilər IP68 sudan nəmdən qoruma sistemi yoxdur. Amma sizə 100% deyirəm ki, hansı ki smartfonlarda IP68 nəmdən sudan qoruma sistemi varsa, həmən istifadəçilər həmən smartfonları demək olar ki, suya heç salmırlar da. Görək digər Çin istehsalçıları bu qiymətə bizə nə təqdim edir? Əlbəttə ki, yeni smartfonları nəzərdən keçirəcəyik. Realme GT2 Master Explorer Edition. Bu smartfon keçən həftə təqdim olundu. Baza versiyası $520 dəyərləndirilib. Belə qiymətə görə bu bomba bir smartfondur. Smartfon karkası metaldandır. Ekran çərçivələri çox nazikdir. Flaqmanda olan ultra geniş kamera, bir də ki müasir içlik. Qualcomm'dan olan ən sonuncu prosesor, LPDDR5X operativ yaddaş, X7 SO prosesor. Ən mürəkkəb oyunlarda bu göstəricilər maksimal FPS ilə nəticələnir.
Yeni Realme GT2 Master Explorer Edition smartfonunun tam texniki xarakteristikası sizin gözünüzün qabağındadır. Bej rəngdən başqa klassik qara və ağ rəngli smartfonlar təqdim olunub. Zənnimcə bu smartfon pis alınmayıb. Bir nüans, o da ki, qlobal versiyasının olmamasıdır və yəqin ki, heç olmayacaq da. BBK-dən olan növbəti xəbərim, sonuncu xəbərim isə Oppo'nun 240 wattlıq cəld zaryadka üzərində işləməsidir. Bu yaxınlarda iQOO 200 wattlıq zaryadkanı təqdim edib. Bu zaryadka ilə akkumulyator 5 dəqiqəyə 60% zaryadka olunur. Necədir? Siz deyə bilərsiniz ki, bu göstəricinin maksimum həddi hara kimidir? Çinlilər nə vaxt dayanacaq? Bu tipli işlər sonsuza kimi davam edə bilər. Amma bir USB-C interfeysinin maksimal keçiricilik həddi 240 wattdır. 2 elementli batareyalar üçün isə 300 watt. Məsələn, rockfonlarda olduğu kimi 2 USB-C zaryadkalarında maksimal 300 watt mümkün olur. Sual olunur ki, niyə? 80% 15 dəqiqə zaryadka eləyən cəld zaryadka varsa, bundan artığı kimə lazımdır? Siz deyin. Sizə lazımdır ya yox? Kommentlərdə yazın. Apple-dan 3 maraqlı infosıntı var. Üçü də çox maraqlıdır. Ardıcıl gedək. Birinci infosıntı yeni iPhone seriyalarında periskop kameralarının olması ilə bağlıdır. Bu barədə Minchiko xəbər verib. Onun sözlərinə görə yeni texnologiya 2 il vaxt aparacaq. İlk olaraq belə kameralar iPhone 15 Pro Max modellərində istifadə olunacaq. iPhone 16-larda isə yeni kamera modulu Pro versiyalarda olacaq. Yeni kamera aşağıdakı texniki xarakterli olacaq. 12 megapiksel, apertura 1.8, sensorun hərəkətli stabilizasiyası, 5-6 qat optik zoom. Əsas cəlbedici məqam isə linza və prizmaların yerləşdirilməsi olacaq. Insiderlərin dediyinə görə bu texnologiya çox mürəkkəb olacaq. İndi isə Apple Watch. Bloomberg jurnalistinin verdiyi xəbərə görə bu il Apple daha çox qorumalı saatlar təqdim edəcək. Bu saatların əsas istehlakçıları ekstremal idmançılar nəzərdə tutulur. Yeni Apple saatlarının qiyməti yeni iPhone-lardan bir balaca aşağı olacaq. Bu saatların əsas fişkaları bərk şüşə, təkmil akkumulyator və zərbəyə davamlı korpus olacaq. Əminəm ki, baha olsa da bu gadjeti alan tapılacaq. Dünyada wow effekti yaradan ikinci Apple device isə VR eynəklərdir. Həm də ki, ikinci nəsil VR eynəklər. Deyə bilərsiniz ki, Ayzal, biz heç birinci nəsil VR eynəkləri görmədik Apple-dan. Təəccüblü olsa da, bu belədir. İkinci nəsil VR Apple eynəkləri. Gələn il Apple tətbiq yaradanlar üçün VR eynəklər təqdim edəcək. 2025-ci ildə isə bu eynəklər kütləvi istehsal olunacaq. Bu eynəklər ağıllı saatların davamı kimi təqdim olunacaq. Apple eynəkləri olmadan da yaşamaq olar. Amma bu device-ı almağa dəyər. Çünki Apple-dan yeni, qeyri-adi bir device. Tam yeni Apple device. Siz deyin, belə bir VR eynəklər almaq olar ya yox? Yəni almaq istərdiniz yoxsa yox? Yenə də kommentlərdə yazın. Xiaomi yeni 14.6 inçlik planşet təqdim etməyi planlaşdırır. Bu planşet Xiaomi Pad 6 Ultra adlandırılacaq. Digital Chat Station Insider'ın dediyinə inansaq, Xiaomi bir neçə planşet təqdim etməyi düşünür. 10.4, 12.6 və dediyim kimi 14.6 inç displeyli planşetlər. Amma bu gadjetlərin təqdimatı adi Pad 6 planşetinin təqdim edildiyi avqust ayında olmayacaq. Ola bilər ki, Xiaomi 13 təqdimatında, yəni dekabr ayında bu planşetlər təqdim olunsun. Digital Chat Station bu cəhətdən heç vaxt səhv etmir. Baxaq, görək, səhvi bu dəfə olacaqmı, yoxsa yox? Digital Chat Station'dan söhbət gedir ha. Onun sözlərinə görə Xiaomi yeni Redmi K50 Pro S smartfonunu təqdim edəcək. Bu smartfon Xiaomi'nin son 2 ildə ilk ekranaltı barmaq izi sensorlu və ilk 200 megapiksellik kameralı olacaq. Bu device ilk olaraq Çin bazarı üçün təqdim olunacaq. Daha sonra isə bu gadjet qlobal bazara Xiaomi 12T Pro adı ilə təqdim olunacaq. Bir sözlə, yaxın vaxtlarda biz əla gadjetlərlə təcrübələnəcəyik. Kanala abunə olun ki,
belə bir maraqlı məlumatları qaçırmayasınız. Yadımdan çıxmamış deyim. TikTok kanalımız artıq 15 min abunəni vurdu. Buna görə hər birinizə minnətdarlığımı bildirirəm. Çox sağ olun ki, qrafonu seçdiniz. Qrafonu seçdiyiniz üçün hər birinizə öz dərin minnətdarlığımızı bildiririk. Vəssalam, bugünlük bu qədər. Video xoşunuza gəldisə, like edirsiniz. Nə xoşunuza gəlmədisə, kommentlərdə yazırsınız. Sizin hər birinizi qrafonun digər sosial şəbəkələrdə olan səhifələrinə dəvət edirəm. Bəlkə abunə oldunuz? YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram.